Bismillahirrahmanirrahim. Assalamu alaikum. Hürmetli televizyon görüşler. Kemin Abdullah Yılgın'dan bütün dünyadaki çoğun küçük, qeyri yaş, oğul, kız, barlıq xalqımga otluq salam. İstiklal televizyisi ailesi bu süptimiz bilen, bugün her qaysanlarını kanalımızdaki kiçikini bir yeniliktin xəbərdar qılmaqdımız. O bosumu həbdi işe her günü devam qılıbatqan, kündülük xəbərlerimizga qoşum cihalda bugündün başlap her yekşənbə günü İstanbul vaxtı kəs saat 5'de bir hafta içinde vatanımız Şarkı Türkistan ve dünya gün tertibiyle alakadar boğan en muhim haberlerini huzuruna sunumuz. Kıynam sizde kıtanlar ekranımızda olsun. Germaniyanın 7 çoğun şirketi Uyghurlarının mecburi emgeki bilen alakası varlığını inkar kıldı. Germaniyada neşirden çıkadığan danlık gezitlerden süretler geziti 7. Oktyabr günü Germanlar Xitay'daki mecburi emgekte nebke erişmekte namlık zor hacimlik bir makale ilan kıldı. Makalede Avustralya Stratejilik Tetkikat İnstitutu'nun 3. ayda ilan kılgan dokulatıga asasen Germaniyadaki devlet halkıgan 7 çoğun şirketinin Xitay'daki mecburi emgek bilen bolgan alakısı üstüde elip bargan izdinişlerinin neticesi ilan kılıngan. Makalede bayan kılınışça 2017 yıldan 2019 yılgıca Xitay'a kul işçi süpüde diyotkelgen 80,000 Uyghur'nun mecburi emgekeden menfaatke erişivatkan dünyadaki devlet halkıgan 83 şirket içi de Germaniyanın 7 çoğun şirketimi yer alğan bulup bular Adidas, Puma, BMW, Volkswagen, Bosch, Siemens, Daimler qatarlıqlardan ibaret iken. Suretler gezidi bu 7 German şirketinin Xitay'daki mecburi emgek bilen bolgan alakısının zadı kaysi derecede ikenliki import kılavatkan ham eşya menbeleri içi de kul işçi bulup işiltilavatkan Uyghurlar bilen bivasti ya ki vasıtlık münasifetinin bar yokluğu doğrusu yazma şekilde suallar sorgan. Bu 7 şirketin 6 nöpiri yazma şekilde cevap vergen bulup Daimler namlıq şirket cevap vermegen. Tenterbiye ayıqı ve kiyimlerini işlep çıkardığan Adidas namlıq danlıq şirket cevabı da mundaq degen. Adidas ezelden Şarkı Türkistan'da mahsulat import kılıp bağımıdı. Adidas'ın hizmet prinsipi her kandak şekildeki mecburi emgek ya ki türme emgeklerini birdek çekleydi. Bu prinsip temelli zenciredeki barlıq şirketlerge karıda ortak küşke ige hem de karellik halde tekşürüp duruldu. Kalgan şirketlerimi ayrım ayrım yazma halette özlerinin Xitay şirketleri bilen hiç kandak alakası yokluğunu bildirip cevap vergen. Mezkur gezit Avrupa Parlamenti'nin Fransiyalik azası Rafael Glucksmann'ı ziyaret kılgan bulup, onun şirketler Xitay bilen bolgan hemkarlıkıga hatimi berişi gerek. Siyasetçiler Uyghurlar doğrusu da sözleşi lazım. Xitay'daki ceza lagerleri takılışı gerek, Uyghurlarının kişilik hakları kovdulışı lazım digen tök cümle sözüge orun vergen. Yaponiya Mongoliya otursuzdaki stratejilik şeriklik texemu terakki kılıdı. Yaponiya Taşkı İşler Ministeri Motegi Toshimitsu Yaponiya'nın Mongoliya bilen bolgan iki taraf stratejilik şeriklik münasibetini texemu ilgiri sürüşünü halaylığalıqını bildirdi. Yaponiya Taşkı İşler Ministerliğinin bayanatıda Minister Motegi Toshimitsu'nun Mongoliya'daki resmi ziyareti jarayanında mensepdeşi Niyam Tirserin Enhi Tivan bilen körüşkenliği bildirildi. Uçuruşta Mongoliya iqtisadının qaytidin güllenişi üçün Yaponiyanın 236 milyon dollar qariz bilen təmillenişi karar kılındı. Minister Motegi Toshimitsu uçuruştinkin ötküzülgən muhbirlarını kütüveliş yığındaki sözü de Mongoliyanın kişilik hukuk, erkirlik, kanunun üstünlükü ve demokratiya qatarlıq universal qımmet qaraşlarını kollavat qalıqını ve Yaponiya bilen Mongoliya otursudiki münasibetlerinin muhimliğini təkidləb biz öz ara stratejilik hemkarlıqını texemu ilgiri sürüşünü xalaymız dedi. Kyoto agentliğinin haberge asaslanğanda Motegi Toshimitsu Mongoliya prezidenti Xaltma Batulga ve Mongoliya başministeri Uxna Khorilsukh bilen mu ayrım ayrım uçuruş ötküzgen. Mongoliya prezidenti Xaltma Batulga bilen Motegi Toshimitsu otursudiki uçuruşta Mongoliya tümüryol ul əslahalarının terakki kıldırılışı ve yer astı kallarını qezish cahette Tokyo Ulanbator hemkarlıqının küçeytilişi müzakir kılıngan. Xitay bilen Rusya otursu da deniz kırgıkı bolmağan ve Xitay bilen intayın uzun kurukluk çigrası bolgan Mongoliya hem yer astı baylıqı bilen hem 1990 yılı Sovet İtibakı yemirilgendikin işğa aşırgan bazar igiliki sistemisi bilen strategilik noktadın hemmenin dikkatini tartıp gelmekte. Xitay'nın kişilik hukuk kengişi azalıqı sayılınışı narazılık kozgıdı.
Amerika Avazı'nın bugünkü haberde bildirilmişçe, Xitay Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşi azalıqı saylanğandayken, Kişilik Hukuk Teşkilatları Birleşken Milletler Teşkilatını ot koyguçularını ot ücürüş ətiridegi qatnaştırdı edip ayıbledi. Haberde kayıt kalınışça 13. Oktyabr Xitay, Rusya ve Kuba Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşi'nin azalıqı saylanğan. Kişilik Hukuk Teşkilatları bunu karangu kün dep atıgan. Amerika Taşkı İşler Ministeri Mike Pompeo bu axtı bayanat ilan kılıp, kişilik hukuk kengişini müstebit hakimiyetini kubul kıldı edip ayıplayan. Amerika Taşkı İşler Ministeri Pompeo yana Amerika ezelden Birleşken Milletler Teşkilatı'na aza devletlerini hareket kekilip kişilik hukuk kengişini ıslah kılışkı çakırıp geldi. Efsuslunarlıqı bu çakırıqlarına perva kılınmadı. Bugün Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşi, Xitay, Rusya ve Kuba Katarlıq kişilik hukuk hatırısı naçar devletlerini yeni bir kıtım azalıqı sayılıdı, dedi. New York'ta duruştuk Kişilik Hukukunun Kürtüş Teşkilatı Birleşken Milletler Teşkilatı bölümünün başlığı Louis Charbonneau, kişilik hukuku dahli taarruz kılıkçılarına Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşi'de oran berilmesliği gerek. Xitay kişilik hukukunu qattıq depsendi kıldı ve halkara kişilik hukuk sistemisini ağdırıp taşıldı degen. Kişilik hukukunu kürtüş teşkilatı Xitay işleri bölümünün başlığı Sophie Richardson bu axta monularını bildirgen. Gerçi Xitay kaydı saylanğan bolsa mı, ama onun maqulunuş nisbeti ilgirgiden körnerlik tövenledi. Xitay bu qetim aran 139 avazığı erişti. Yani aldın kıtımlıqı qarığanda 41 belet az. Yeniden saylanğan 15 əza dövlət içi de Xitay en az biletke erişti. Məlum buluşça aldın qayıpta Avrupa, Amerika ve Kanada'daki kişilik hukuk təşkilatları Birleşken Milletler Təşkilatı'na əza dövlətlerini Xitay, Rusya, Saudi Arabistan, Kuba, Pakistan ve Özbekistan'ın kişilik hukuk kengişiga əza bulup saylanışıga karıştırışı çakırgan. Şunaqla bu dövlətlerinin kişilik hukuk hatırları naçar bolğanlıqı sebeplik kengişinin əzası buluşqa layaqtı yok ikerlikini əskertip ötken. Birleşken Milletler Teşkilatı Kişilik Hukuk Kengeşi'nin 15 yeni azası məxbi avaz beriş arqılıq saylanğan bulup, bu 15 devlet Bolviya, Angeliya, Xitay, Kuba, Fransiya, Gabon, Cote d'Ivoire, Malawi, Meksika, Nepal, Pakistan, Rusya, Senegal, Ukrayna ve Özbekistan iken. Bu devletlerinin azalıq müddeti 3 yıllık bulup, 2021 yılı 1. yanvar başlandıken. Amerika akıl ambarlarının iqtisadi mənbəsini sürüştürüşke başladı. Germaniya avazının bugünkü haberde bildirilmişçe, Amerika Taşkı İşler Ministeri Mike Pompeo, Amerika'nın akıl ambarları ve tədqiqat organlarının çet elden kabul kılgan yardım məbləğlerine alaqadar uçurlarını aşkarlaşın tələb kılgan olup, asaslıqı Xitay ve Rusya'nın təsirini közü tutgan. Pompeo bu axtaki bayanatıda Xitay ve Rusya'nın Amerika siyasetindeki təsiri çoğun bolğan bir kısım akıl ambarlarına sınıp girişiden agahlandırgan. Hem de Amerika Taşkı İşler Ministerliği bilen hemkarlaşıkı kızıqıdığan akıl ambarlarının devlet iqdarçılıkıda buluş bolmasıdıkıdan qat'i nazar, organ tor bekitide alaqadar uçurlarına aşkarlaşı gerektiğini təkidligen. Bildirilişçe Amerika hükümeti yıkındı Xitay'nın öz təsiri gücünü kengaytiş urunışıga qattıq zarib bergen. Bularının qatarıda Xitay'nın devlet iqiligideki 9 akbarat organı ve Amerika'daki Kunzi İnstitutu'nu başkurduğun Kunzi İnstitutu Amerika Merkezini arka-arkadan çetellik vakaletçiler tizimdeki kirgüzüp, kadımlar ve öy mülük uçurlarını aşkarlaşın talep kılgan. Pennsylvania Üniversitesi 2020 yılı 1. ayda ilan kılgan dokulatka asaslanğanda Amerika memleket miqyasında 1872 akıl ambarı bar bulup, bunun 4'ten bir kısmı Washington'a merkezleşken. Mälum buluşça Washington'daki akıl ambarları kubul kılgan yardım mablağının köpüncisi Amerika'ya dostanı bulgan devletlerden kilidirken. Washington payda almaydıgan Yerşari Terakiyat Merkezinin bu yılki tekşürüş dokulatıga asaslanğanda Washington'daki akıl ambarlarını en çoğun yardım bilen teminligüçi Norvegiya iken. Norvegiya'dan başka Washington'daki akıl ambarlarını yardım bilen teminligüçiler Angeliya, Arab Koltuki rayonundaki devletler ve Tayvan'ı özçik aldıken. Ular Xitay'a karşı duruş üçün Amerika bilen quyuq münasibet ornitişki vədi bergen. Xitay tor erkinlikini çekleşte yana aldıngı Qatar'dan orun aldı. Amerika avazının bugünkü haberde bildirilmişçe, Amerika'nın kişilik hukuk teşkilatı Erkinlik Sarayı bugün yıllık dokulat ilan kılıp,
Xitoyning 65 davlat ichida yana bir qatim tor erkinligi eng nachar davlat qatoridan o'rin olganligini e'lon qildi. Dokumentda bildirilishicha o'tgan 10 yilda dunyoda tor erkinligi davomli tuvallagan. 2019 yili 6 oydan 2020 yili 5 oygacha bo'lgan baholash mazgilida nurg'un davlatlarning hukumatlari virus yuqumidan foydalanib torni nazorat qilish, sonliq ma'lumot to'plash, tanqidiy fikrlarni tekshirish qatorliq harakatlarni kengaytgan. Shundoqli yangi texnikalik usullarni qo'llangan. Bulupmi Xitoy bu jihatda alohida ko'zga chiqqan. Bildirilishicha internet erkinligi dokumenti tomonidan baholangan 65 davlat ichida kam deganda 28 davlat ijobiy bo'lmagan sahiya sonliq ma'lumotlari va xalqaro dokumentlarni bostirish uchun tor bekatlarini to'sib o'tgan yoki ishlatuvchilarni ijtimoiy aloqa supalari va boshqa tor kanallarini uchur mazmunlarini o'chirishga majburlagan. Dokumentda aytilishicha yuqum jarayonida 13 davlat torni uzib o'tgan, 20 davlat tordagi fikrlarni tekshirishga aloqador qonun nizomlarini ko'paytgan, 45 davlatda virusga munosabatli so'zlarni qilganlarni qo'lga olish ahvoli ko'rilgan. Erkinlik sarayining Xitoy, Hong Kong va Tayvan masalalariga mas'ul oliy tadqiqot analitikchisi Sara Cookning bildirishicha, tor fikr erkinligi nacharlashgan nurg'un davlatlarga nisbatan virus yuqumi hukumatning tor erkinligiga aralashishida turtkilik rol o'ynagan. Ammo Xitoy yuqumdan ilgarimi qattiq kontrol qilish tadbirlarini qo'llangan bo'lib, izchil holda tor erkinligini keng ko'lamda bostirgan. Dokumentda bildirilishicha Xitoydagi torda eng qattiq tekshirilgan temalar Hong Kongdagi namoyish Tiananmen voqeasining 30 yilligi va Sharq Turkiston xalqini keng ko'lamlik tutqun qilish qatorliklar ekan. Erkinlik sarayining oshkorlashicha o'tgan 20 yilda Xitoy Kommunist partiyasi dunyodagi eng ilg'or texnikalik nazorat tizimini barpo qilgan. Xitoy tor va tor sirtida dunyodagi eng cho'ng ko'zlash kamerasi torini o'rinlashtirib, fuqarolarning shaxsiy uchurlarini to'plagan. Bu yil 1 oydan boshlab doiralar hozirgi nazorat uskunalari va biologiyalik uchur arxivlarini yangidan yasalgan yumshoq detallar bilan birlashtirib o'tgan. Angliya Xitoyning Angliya uchun uzun muddatli zo'r tahdid ekanligini bildirdi. Amerika ovozining bugungi xabarida bildirilishicha Angliya davlat ichki istixborot organi MI5 ning mas'uli Angliya duch kelgan eng cho'ng uzun muddatli tahdid Xitoydan keladi degan. MI5 ning mas'uli Ken McCallum Londondagi ommaviy nutqida Rossiya hozir Angliya duch kelayotgan eng cho'ng davlat tahdidi. Ammo Xitoy kelgusida texnik xatarlik bo'lib qoladi. Rossiyani nochar muhit paydo qilgan bo'lsa, Xitoy klimatni o'zgartiradi degan. Bildirilishicha McCallum o'zining Xitoyning maxfiy faoliyatlariga qarshi MI5 ning harakat doirasini kengaytirishni planlayotganligini aytgan. Shundaqli Xitoyning Angliyaning do'ri shirkatlari va universitetlarining aqliy mulk huquqini o'g'irlashga urinib kelganligini bildirgan. U yana Xitoy Rossiya qatorliq dushman davlatlarining hukumat maxfiyatligini o'g'irlash qatorliq an'anaviy jasusluq harakatlaridan qo'l uzganligini, Angliyaning iqtisodiy va ul aslahalariga qarshi harakat qo'llanib, Angliya demokratiyasiga buzg'unchilik qilishga uringanligini ayibladi. Ma'lum bo'lishicha McCallum MI5 ning mas'uli bo'lishdan ilgari 24 yil alohida xodim bo'lgan. U chat al vakolatchilarini tizimlash tizimi o'rnatishni siyosatchilar, savdo maslahatchilari va chat alning ish haqqini olgan advokatlarning faoliyatini tizimlatishni talab qilgan va bu xil aralashishning josusluq tahdidiga o'xshamaydigan darajada bevosita zarba beradiganligini ta'kidlagan. Xitoy Sharq Turkistonda 7-chi qitimliq nufus tekshirishni boshladi. Atalmış Xinjiang gazetining Xitoycha nashrining 14 oktyabr bergan xabarida aytilishicha 13 oktyabr atalmış Abdunum rayonlik hukumat mamlakatlik 7-chi qitimliq nufus tekshirish rahbarlik guruhining 3-chi qitimliq umumiy yig'ini chaqirib, Sharq Turkiston bo'yicha 7-chi qitimliq umumyuzlik nufus tekshirish xizmatini qayta o'rinlashtirgan. Mazkur Xitoycha xabarda Abdunum rayon deganning oldidagi Uyg'ur degan so'z chiqarib etilgan. Yig'inda bu qitimliq nufus tekshirishning Xitoyning yaqinqi davlat ahvoli va davlat kuchini tekshirish, nufusning o'zgarish va taraqqiyot ahvolini egallash, atalmish Xinjiangning taraqqiyotini ilgari surib, uzoq muddatlik muqimlik va aminlikni ishqa oshirishda o'ynaydigan muhim roli ta'kidlangan. Yig'inda yana nufus tekshirishning konkret usullari bekitilgan bo'lib, nufus tekshirish bilan birga yana hukumat mablag'ining ishlatilish ahvolini tekshirish hamda har bir aholilar komiteti, har bir bino, har bir ishik, har bir uy, muqim nufus va ko'chma nufus qatorliklarini to'liq tekshirish talab qilingan.
Күзәткүчләрнең карашча, Хытай режиме узундан буян уйгыр катарлык ярлык милләтләргә нупус чәкләш, нупус азылтыш сиясәте йөргизеп калган булып, милләтләрнең көпе ишене үзләргә тәхдид дип исәпләгән һәм дә һәр кытымлык нупус тәкшерүш нәтиҗәсен милли сиясәт белгеләшнең асасы кылып калган. Хытайның Шәрқи Түркстандагы бу кытымлык нупус тәкшерүше Хытайның якынкы 3 елдан бери йөргизеп килә торган ирқи кыргынчылыктан аман калган нупусның санын аныклаш булып, Xitay bu arqalıq özləri elib barğan cinayətinin nəticəsiga asasən bunundan keyinki Şərqi Türkistan siyasətini belgiləməkçi bolğan bolışı mümkin ekan. Avropa parlament əzaları Xitay şirkətiga qarşı birləşmə məktub elan qıldı. Amerika Avazının bugünkü xəbərində bildirilmişcə Avropa parlamentinin 40 neçə əzası parlamentə birləşmə məktub yazıb Xitay xəbərləşiş şirkətlərindən Huawei bilan Zhongsheng şirkətini xətiri küçülük təminləgüçü qatarıqı kirgüzüşün tələb qılğan. Amerika siyaset torunun xəbərdə qayıt qılınıçə 5 siyasi qrupıqı vəkilli qılğan bu parlament əzaları Avropa İttifaqıqı əza dövlətlərinin alaqı ministerleri və Avropa yuqur dərəcəlik əməldarlarıqı yazğan xeytədə Xitay xəbərləşiş şirkətlərdən Huawei bilan Zhongsheng'ni xətiri küçülük təminləgüçü qatarıqı kirgüzüşün tələb qılğan. Avropa Parlamentinin 40 neçə əzası Avropa Komitetinin sabiq muavin rəisi Andris Ensip, Avropa Parlamentinin Xitay münasibəti vəkillər ümikinin başlıqı Reinhard Bütikofer və başqa partiyalarının közü görüngən əzaları imzalaşqa qatnaşqan. Məktubda barlıq Xitay şirkətlərə oxşaş Huawei və Zhongsheng çoxum Xitayının demokratik bolmağan müstəbit hükümetinin yol yoruqını icra qılıdı. Xitay tor arqılıq öz xalqını kontrol qılış və qarib hükümetləri şirkətlərə qarata casusluq hərəkətlərini icra qılışını davamlaşdırmaqda. Huawei və Zhongsheng'nin hər ikkilisi xətiri küçülük təminli güçlər. Bu şirkətlər Avropanın 5G toru texnikilərə təhdid elib gildi deyilgən. Parlament əzaları yana Avropa İttifaqıdan xalqaralıq mal sitiviliş mexanizmi layihəsində kilişim hasılı qılıb, Avropa şirkətlərinin bazarğa kirişini çəkləydiğən dövlətlərinin Avropa İttifaqıdakı soğuda hərəkətini tosuşun tələb qılğan. Amerika tamojnisi məcburi əmgəki çetişlik xurum pələylərini qolğu çüşürdü. Amerika Avazının bugünkü xəbərdə bildirilmişcə, Amerika tamojni və çigra qoğdaş idarəsi Los Angeles'daki uzun sahil tamojnisi da Şərqi Türkistandakı məcburi əmgək bilən çetişlik dəb güman qılınğan bir türküm xurum pələylərinin qolğu çüşürülgənlikini elan qılğan. Amerika Dövlət Bixatərlik Ministerliki Tamojni və Çigra Qoğdaş İdarisi 15. Oktyabr bayanat elan qılıb, xizmətçilərinin Los Angeles Deniz Sahili portıda uyğurlarını məcburi əmgəki selişki çetişlik dəb güman qılınğan 32 yaşik malını qolğu çüşürgənlikini, bularının xurum pələylər ikənlikini və Şərqi Türkistandan kəlgənlikini aşkarlıqan. Xəbərdə qeyd qılınışca, bu yıl 9-cu ayda Eli Joven kiyim-kecək işləb çıxırış çəklik şirkti və Baudun şəhəri Lüye Şozadav sodasına at çəklik şirkti işləb çıxarğan məhsulatlar tutup qılış buyruqı dairəsi kirgüzgən bulub, Amerika Tamojni və Çigra Qoğdaş İdarisi bu buyruqa asasən məzkur mallarını tutup qalğan. Amerika Tamojni və Çigra Qoğdaş İdarisi 14-cü sentabr Xitay məhsulatlarına qarata 5 türlük tutup qılış buyruqı çıxarğan. Aynı vaqtda Dövlət Bixatərlik Ministerliki elan qılğan bayanatda tutup qilish buyruqığı çetişlik məhsulatlarının Xitayının uyğurlarına qaratqan məcburi əmgeki bilən işləb çıxırılğanlığı, Xitayının Şərqi Türkistan xalqının dini itiqadi və insani hüquqlarını sistemilik dəfsəndi qılğanlığı bildirilgən. Məlum buluşca, Amerika Əmgək Ministerliki 30-cı sentabr balı işçilər işləb çıxarğan ya ki məcburi əmgək bilən işləb çıxırılğan dəb qaralığan məhsulatlarının tizimlikini elan qılğan. Bunun içində pələy və rojissiva bayramı bezəklərini öz içində alğan 17 xil məhsulatının Uyğurlarını məcburi əmgəki seliş arqılıq işləb çıxırılğanlıqı məlum bulğan. Kanada baş ministeri Uyğurlar məsələsi də Xitayının təhdidlərini tiz bükməydiğanlıqını bildirdi. Kanada baş ministeri Justin Trudeau 16. oktyabr yana Uyğur məsələsini tilgə elib, Xitayının zorlaş diplomatiyası və onun Hong Kong həm Şərqi Türkistandakı kişilik hüquq dəbsəndicilikləri davamlı qarışdırdığanlıqını bildirdi. Trudeau bu sözlərini Xitayının Kanadada duruşluq əlçisi Song Peiwo 15-ci oktyabr videoda axbarat yığını ötküzüb, Kanada parlament əzalarını Xitayının uyğurlarına tutqan muamilisini irqi qırğınçılıq dəb itiraf qılışdan ehtiyat qılışqa agahlandırğandan keyin qılğan. Song Peiwo axbarat yığınında biznin mənfəətimizə bulubmu yadroluq mənfəətimizə ziyan yetkizdiğən hər qandaq hərəkət küçülük inkasqa uçuraydı degan idi. O yana Xitayının qat'i tədbir qollunub, özünün igilik hüquqi, dövlət bixatərliki və tərəqiyyat hüququnu qoğdaydıqallıqını ilgiri sürgən idi.
Lekin o eğer Kanada Xitayning Uyghurlarga tutgan muamelesini irqiy qirg'inchilik deb e'tirof qilsa, qandoq tadbir qo'llanilganligini tilga olmagan. Yaqinda Kanada parlamentining 9 nafar a'zosi talabnoma sunib, Xitayning Uyghurlarga tutgan muamelesini irqiy qirg'inchilik deb e'tirof qilishini talab qilgan edi. Reuters agentligining xabar qilishicha, Justin Trudeau 16 oktyabr chaqirgan axborot yig'inida biz dunyoning har qaysi joylardagi kishilik huquq uchun aniq va yuqori ovozda tik turamiz. Meyli Hong Kong vaziyeti bolsun, ya ki bu Xitayının zorlaş diplomatiyası bolsun, biz üçün hiç kandak farkı yok digerlerini bildirgen idi. Birleşken Milletler Teşkilatı Xalqara Sallıq Məlumat Merkezinin Xangjudu quruluşu endişi qozğudu. Fransiya Xalqara Radiosunun bugünkü xabirde bildirilişçe, Birleşken Milletler Teşkilatının New York'taki baş katibat başqarması, Xitay bilen həmkarlaşıp, Xitayının Xangju şehirde Birleşken Milletler Teşkilatı Xalqara Sallıq Məlumat Mərkizi quruluşunu planlığan. Xabirde qeyd qılınışça, bu mərkəz Alibaba şirketinin mərkizini caylaşqan. Bazı çetel taratqoları mütəxəssislərinin sözünü nəqil keltürüp, Xitay Birleşken Milletler Teşkilatının namidin paydalanıp, dünyadaki barlıq dövlətlərini nazarat qilishi mümkün deyişken. Şərq Torunun bugünkü xəbərdə bildirilişə, Birləşkən Millətlər Təşkilatı Xangjuda dünyavi sallıq məlumat mərkəzi qurğan bulub, mütəxəssislər bu mərkəzdən Xitayının dünyanı nəzarət qilishiga yardım verişidən ənsirəydikən. Amerika taratqularının yıqınqı xəbərlərgə asaslanğanda, Birləşkən Millətlər Təşkilatı hər qaysı əza dövlətlərinin sallıq məlumatlarını bir tərəf qilish üçün Xitayda tədqiqat mərkəzi və coğrafiyelik mərkəz qurışını planlığan. Xitay İstatistiki İdarəsinin başlığı Ning Jije ötken yili 6-cı ayda Birleşken Milletler Teşkilatının Xitay Puhrasıdın bolğan Muavin Başkatipi Liu Jinmin bilen körüşüp, bu plan layısıge imza koygan. Şunun bilen Mezgür Sallıq Məlumat Tətqiqat Mərkizinin Xangjuğu caylışı mokumlaşgan. Xəbərde bildirilişçe, mütəxəssislər Birleşken Milletler Teşkilatının Xitay üçün yarışarı axbarat doğru bərpa qılıp bərgəlikini, bu hareket Xitayının başka devletlerden sallıq məlumatqa erişişini kanunlu qılıp bərgəlikini oturğa koygan. Məlum buluşça, hazır Birleşken Milletler Teşkilatı'daki 15 məxsus organının 4-ü Xitay əməldarlar tərəfindən başqurulduken. Mütəxəssislər bəzi dövlətlərinin sallıq məlumat mərkəzinin Xangjudu quruluşuna qarşı çıxışı mümkünlükini bildirişken. Qırğızistanda türmədən çıxan Japarov prezidentlik hüququnu ötküzüb alğanlığını cəkarladı. Qırğızistanda türmədən çıxıb başminister bolğan Atyurt partiyasının sabiq parlament əzası Sadir Japarov Prezident Sooronbay Jeenbekov istifa bergandan keyin prezidentlik huquqining o'ziga o'tkazib berilganligini e'lon qildi. Sadir Japarov boshminisirlik binosining oldida qo'llovchilarga xitob qilib, Sooronbay Jeenbekov istifa bergandan keyin parlament boshlig'i Qanat Esayevning prezidentlik vazifasini ustiga olishga tayyor emasligini bildirgan iltimos yozganligini eskartib, shunday qilib prezidentlik huquqi menga o'tkazib berildi dedi. Japarov'un kolluğuçuları onun sözlerini muzikiği tənkeş kılıp anladı ve devlet marşını okuğan deyken tar kaldı. Kırgızistan'da 4. oktyabr ötküzülgen parlament saylamının neticelerini əmeldin kaldırışını tələb kılgan öktüçü partiyalarının namayışları zoravallıqa ayınıp ketken ve prezidentlik binası bilen parlament binası igelli belinğan idi. Saylam neticelerini itiraf kılmağa namayışçılarının bir kısmı Japarov'u türmeden çıxırıp, vaqtlıq başminister elan kılgan. Prezident Sooronbay Jeenbekov'u parlamentin işenç avazıgı erişken Japarov'un başçılığında kurulgan, yeni kabinet azalarını vazifeye təyirligen kararını imzalıgan ve arkadan istifa bergen idi. Japarov'un kolluğuşları Jeenbekov istifa bergen deyken parlamentin tarqılışını tələb kılgan idi. Qadirli görürmelerimiz, şuna qılı bu haftalık mühim haberler programımız müşerde ahırlaştı. Hepte ahırdaki demeyleşenlerden hayırlık ötüşüge tilaktaşlık kılmış bilen ayetki günlülük haberlerimizi görüşkice aman bulgaysalar. Şuna qılı ikran arıqısı ki varlıq hizmetlaşlarımıza köptün köp rahmet edemem. Selamun aleyküm ve rahmetullah.